ASTV-nin sabiq sədri Arif Alışanova qarşı sui-qəsdə təqsirli bilinərək 18 il həbs cəzası almış Şücaət Əkbərovun qızı Cəmilə Tağıyevə bildirir ki, atasının həbs olunması sifarişlidir. Belə ki, Şücaət Əkbərov Arif Alışanovun işlədiyi cinayətin şahidi olduğu üçün şərhlənərək həbs edilib. Həbsdə olan zaman atasının bütün əmlakı və kənd təsərrüfatı texnikasının qeyri-qanuni olaraq əlindən alındığını deyən şikayətçi bildirir ki, hal-hazırda Agrolizinq Açıq Səhmdar Cəmiyyəti onları məhkəməyə verib. Xatırladaq ki, Şücaət Əkbərov ASTV-nin sabiq sədri Arif Alışanova, onun qızı Nigar Alışanovaya, sürücüsü Hacı Babayeva və Arif Alışanovun bacısı oğlu Dəyanət Cəfər və sui-qəsdə ittiham olunaraq 18 il azadlıqdan məhrum edilib. Onunla yanaşı daha 3 nəfər məhkəmənin qərarı ilə müxtəlif müddətə azadlıqdan məhrum ediliblər. Deməli, Arif Alışanovla mənim atam 2009-cu ildə tanış olublar. Arif Alışanov, mənim atam makler işləyirdi. 2009-cu ildə Arif Alışanov kürəkəni ilə gəlirdi. Ora keçmiş kürəkəni Fərid Aşırbəyevlə. Yəni, əvvəllər torpaqları həmişə Fərid alırdı, Fərid danışırdı, eləyirdi. Sonradan qızı ilə boşanandan sonra Hacı Babayev sürücüsü ilə gəlirdi. Yəni, belə bir pis münasibətləri Arif Alışanovla yox idi mənim atamın. Bu belə mənim atamı həbs elətdirmək səbəbi də odur ki, 2006-cı ildə mənim atam Arif Alışanovun cinayətini görüb, ona görə də mənim atamı həbs elətdirib ki, bu cinayətin üstü açılmamalıdır. Təbii ki, Əfqan Hacıyev əvvəlcədən sifarişlə tutulmuş hakim idi. O, əlbəttə ki, bu cinayətin üstünü açmayacaqdı. Ona görə mənim atam dəfələrlə prokurorluğa yazdı, yenə də üstü açılmadı. Çünki burada səbəb yox idi, mənim atam 18 il iş veriblər. Ona görə bunun səbəbi yoxdur, nəyə görə həbs olunmağın səbəbi yəni yoxdur. Çünki Əfqan Hacıyev verilən vəsadətlərin 40-dan çox vəsadət verilib, heç birini təmin eləməyib. Ona görə yəni bilinir ki, sifarişdir. Mənim anamla atam ayrılıb 2014-cü ildə. Həbsindən 3-4 gün sonra mənim anamı gəlib evdən banditizm müstəntiq Ramin Məmmədov və yanında Fəxri aparıblar Şamaxıya. Evdən, daha doğrusu hələ evdən dokumentləri, hər bir şeyi götürüblər, anamın əl sumkasında olan pulu götürüblər, barmağından üzüyü çıxardıblar, bunların hamısını götürüblər, daha sonra deyiblər Şamaxıya gedməli, Şamaxıya aparıblar, öz dədə-baba evimizdən, oradan da sənədləri götürüblər, sonra deyiblər Şamaxıda notarisə girməli, həmən Şamaxıya notarisdə Arif Alışanovun bacısı oğlu Dəyanət Cəfərov olub, Ramin Məmmədov olub, Fəxri deyilən şofer olub banditizmdə. Ondan sonra orada olub Kamal Talıbov, hansı ki mənim atamın işin aparan, hələ banditizmdə ola-ola iş, ağır cinayətlərin müstəntiqi də orada olub, Kamal Talıbov. Bunları biz orada mənim anam bilmib. Sonradan iş aparılanda Kamal Talıbovda, onda mənim anama aydın olub ki, bu adamdır. Həmən adamlar olub, həmən Dəyanət olub, Arif Alışanovun bacısı oğlu. Deyib, hədə qorxu gələr anama, deyib ki, bu sənədlərə qol çəkməlisən, yoxsa çəkməsən, övladların da atasının yanında olacaq. Atam həbsdə ola-ola, onu da aparıblar Şamaxı polisinə, orada etibarnamə alıblar, ondan da istintaq hələ bitməyib, istintaq gedə-gedə, ondan da etibarnamə alıblar və bütün əmlakları keçirdiblər Arif Alışanovun bacısı qızı Cəfərova Nülüfərin adına və qızı Alışanova Nigarın adına. Ondan sonra da bütün nə qədər fermada texnikalar var, hər bir şeyi yığıb aparıblar. İndi də Agrolizinq mənim mamamı verib məhkəməyə.